Eşat mənim Türkiyədən nümunələr verir. Əslində mən Türkiyədə bu məsələyə qarşıyam. Çünki Türkiyədə də məcburi olaraq dini eğitim var məktəblərdə hal-hazırda. Məsələn, bu özəldə də var, dövlətdə də var. Üzr istəyirəm. Ayrıca dini məktəblər də var. Bu ayrı, amma bütün orta məktəblərdə, yəni dövlətin məktəblərində, hətta özəl məktəblərdə hal-hazırda dini təhsil var. Din dərsi adı altında tədris verilir və orada uşaqlara namaz qılmaq öyrədilir, müsəlmançılıq tətbiq edilir. Mən düşünürəm ki, bu təhsildə dinin olmasının qəti şəkildə əleyhinəyəm. Yəni, mən düşünürəm ki, burada uşaqlara azad yaşama hüququ verilmir, azad düşüncə tərzi verilmir. Bu bir baskıdır. Məsələn, bəlkə uşaq böyüyüb 18 yaşından sonra öz dünya görüşü fərqli formalaşacaq. O, müsəlman ailəsində doğulduğu üçün müsəlman olmaq istəməyəcək. Və ya bunun tərsinə deyək, xristiyan ailəsində doğulduğu üçün xristiyan olmaq istəməyəcək. Nə bilim, buddist ailəsində doğulduğu üçün buddist olmaq istəməyəcək. Əgər biz bu günlərin uşaq daha dünyanı dərk eləmədən, həyatı dərk eləmədən, orta məktəbdən başlayaraq, valideyn olaraq, tək dini baxımdan demirəm, elə brendləşmə baxımdan da deyiləm. Axı o uşaq nə anlayır brend nədir? Onun valideyn soxur onun beyninə, onu fanatik cəhətsinə, bəli, brend düşkünü edirlər. Dində də eyni şəkildə. Yəni, niyə bir uşağa azad seçim hüququ vermirik? Bu uşaq təhsil almalıdır, öz dünya görüşü formalaşmalıdır, öz dini görüşü formalaşmalıdır. Zaten həyatın müəyyən yaşına çatdığında da özü öz seçimini eləməlidir. Mən orta məktəbdə dinə baxış açım tamamən fərqli idi. Sonra araşdırmaları elədikdən sonra, təhsili səviyyəm artdıqdan sonra, dünya görüşüm artdıqdan sonra, dinləri tamamən fərqli təhlil eləmə qabiliyyətinə gəldikdən sonra dini görüşüm tamamən dəyişdi. Amma orta məktəbdə siz dini tədris almamışdınız, düzdürmü? Bəli, dini tədris almamışdım. Alsaydınız olmazdı, onu demək istəyirəm. Yox, alsaydı yəni yenə də, çünki həm alanları qınayırıq, həm də özümüz almadığımız zaman deyirik ki, mənim fikirlərim dəyişdi. Bizim studiyada Milli Məclisin deputatı hörmətli Ülviyə xanım da var, Ülviyə Həmzəyevə, xoş gördük Ülviyə xanım. Bu məqam, Eşat, mən fikir verdinizmi? Dedi ki, orta məktəbdə dini tədris olunması hüquqların pozulmasıdır. Mən belə anladım, doğru mu? Yox, uşaq hüquqlarının pozulmasıdır. Yəni, uşağa bir məcburi sən yönləndirmə verirsən. Dərs məcburidirmi? Dini dərs Türkiyədə məsələn məcburidir. Adı nədir o dərsin? Elə din dərsləri gedir. Din kültürü dərsidir. Kültür necə məcburi ola bilər? Yəni, namaz qılmağı öyrədirlər və namaz qıldırırlar. Namaz qılmağı öyrətmə yoxdur orada. Var, var. O kitablarda namaz qılmaq yoxdur. Baxın, din kültüründə məktəb adda çəkirəm, mənim övladımın getdiyi. Hal-hazırda təhsil alan. İmam Hatibdə oxuyur yoxsa? Yox, bilfən özəl bir məktəbdir. Türkiyənin ən yaxşı özəl məktəblərindən birindədir. Dövlətin ısrarıdır da, yəni keyfi olaraq tətbiq olunan bir şey deyil. Və orada Türkiyədə kifayət qədər buna qarşı olan kütlə var. Valideyn kütləsi ki, mən istəmirəm, mənim övladım məktəbə gəlib namaz qılsın. O zaman o məktəbdə yox, başqa yerdə oxutura bilər. Yoxdur, dövlətin bütün məktəblərində hal-hazırda zorunludur. Zorunlu deyil elə. Namaz öyrədilmə deyə bir anlayış yoxdur o məktəblərdə. Belə deyim. Ola bilsin bir tərəfindən gətirirsiniz, digər tərəfindən yox. Məsələn, ona qalsa Türkiyənin bu günlərin baxdığımız zaman mövcud olan iqtidarı da 51%-lə prezident seçildi, 49% bəyənmir. Dini kültür dərsində xristianlıqdan bəhs edilirmi? Bəli, bəhs edilir. Bəli, bəhs edilir. Dinlər tarixi olaraq bəhs edilir. Siz oxumamısınız, ona görə mən orada görmüşəm, ona görə deyim. Bu günlərin Azərbaycan, ola bilər özəldə də, Azərbaycanda da o məsələ gündəmdədir ki, orta məktəblərdə sabahlarım dinlə bağlı müəyyən bir fənnin tədrisi və bunu da keçərkən namaz öyrədilmə deyil orada. Məsələn, dinlər tarixi ilə bağlı məlumatların verilməsindən ibarət olan bir yanaşmadır. O zaman buradan çıxdıqdan sonra sizin Türkiyədə kifayət qədər tanışlarınız var. Kitab var məndə özümdə. Yox, onu boş verin. Hal-hazırdakı mövcud durumla bağlı. Yəni, kitabda yazılmayıb mütləq. Amma var. Xeyr, namazın forması deyil orada. Namaz öyrədilmir. Sadəcə İslamda namazın olduğu bildirilir. Yox, mən deyirəm ki, namaz öyrədilir. Baxın, özəl məktəblərdən sonra. Bəlkə müəllim təşəbbüsüdür. Müəllimin təşəbbüsünü ümumiləşdirmək olmaz. Xeyr, müəllimin də təşəbbüsüdür. Yadınızdadırmı? Məcburi bir şey. Proqramda məcburidir. Bəli. Ya yazılı olmasa da tətbiq olunur.